Əziz müsahibə namizətlər. Əgər sizin müsahibəniz varsa, ümumi müsahibə, daxili müsahibə və müsabəqə üzrə müsahibəniz varsa, fərq yox, hansı qurum olsun, istil nazirlikləri, kompüterə agentliklər, həm Naftxivanda, həm də Azərbaycanda müsahibəniz varsa, yaxın günlərdə, və ya da görənümüzdəki 1 ay ərzində müsahibələrlə şəkiləcəksinizsə, bizim dərslərimizə qoşula bilərsiniz. Gördüyünüz kimi müsahibələrdə biz hər bir namizətlə nəticə, əld nəticə əldə edirik. Nəticə əldə etməyimizin əlbəttə səbəbi göydən düşmür və kimsə gəlib bu nəticəni bizə pay vermir. Bir çox insanlar bizə deyirlər ki, sizin tərəflərinizdə namizədlərin tanışı var, ya yəni da başqa məsələlər və s. Bunlar hamısı boş söhbətlərdir. Bizsə onlara heç vaxt inanmayın. Nəticəyə heç kim diqqət etmə vermir. Sadəcə bunu doğru ünvanlamaq lazımdır. Doğru metodla etmək lazımdır. Doğru metoda, doğru ünvan, doğru yoldaşlar. Biz də dərslər bax bu gördünüz nəticələ necə əldə edirik? Əlbəttə ki, əzbərlənməklə deyil. Qanunverici praktiki cəhətdən öyrənməklə. Bir içəsim nümunəsini göstərəm. E, Korrupsiyaya qarşıma mühafizə haqqında qanunda Məni xarakterli tələbləri nədir? Biləvasıt və şərhiyyə ilə yerdə saxlaya bilərik. Vətəndaşlara müraciətində iş günləri. Yəni ümumilikdə qanunla nətib bir suala verilir və praktiki cəhətdən biz bunu hamısını dərs keçirik. İzbati icazət haqqına qanun praktiki dərsinə baxa bilərsiniz. Və də çəkguzar haqqına təlimatın girib praktiki cəhtdən YouTube kanalımızdan baxa bilərsiniz. Və dünya görüşü. Dünya görüşünü biz 100 səfər, 200 səfər oxumuruq. Dünya görüşü müsabiqə nətib bir suala verir, onu şəkildə keçirik. Əzim müsabiqə hazırlığı namizədlər Dövlət və vəsif proqramının oxumaq qaydası var. Orda olan qanunların hamısını oxumağa ehtiyac yoxdur. Sırf müsahibədə verilən sualları çəkəndə oxumaq lazımdır. Məsələn, siz hazırlaşırsınız Maliyyə Nazirliyinə. Maliyyə Nazirliyində niyə 19-dan 20-dən qanun varsa, onu oxusunuz ki, ehtiyac yoxdur. Hər dəfə sual verilir, bunu bu şəkildə oxumaq lazımdır. Və bu da biz dərs zamanı öyrədirik. Bizə müraciət edən namizədlər müsahibədən 100% nəticə əldə edirlər. Bunun bir statistika bunu göstərir və siz də gəlib istəyirsiniz. TikTokun short videolarına və ya da ki bizim Instagram kanalına baxa bilərsiniz. Biz də 100% nəticə əldə edirik. Naftxivanə keçən ay 221 qəbul vermişik Naftxivanı. Azərbaycan deyirəm elə. Yəni bu onu göstərir ki və, və bu ona dəlillət verir ki biz bu işi bilirik və bunu doğru üsulla bilirik. Doğru metodla bilirik. Əgər sizin müsahibəniz varsa, bunu müsahibən keçə bilərsiniz. Məsələn həmişəki kimi danışım. Müsahibə keçmə çox rahatdır. Fərqi yoxdansa müsahibədir. Sadəcə bunun dediyim kimi tempini tutmaq lazımdır. Tempini Tempisi əzbərləmək, oxumaq, biz ondan oxuyub biraz bunu oxumaq deyil. İstəmir şəklində. Bunun üçün müraciət edə bilərsiz. Əgər sizin müsahibə günü axşam saat 18.01-də müsahibəyə baxıb uyğundur sözünü görmək istəyirsinizsə, müraciət edə bilərsiniz.